Ne güzel ki İctimai Televiziyanın efirinde, bak bu günler arasında bu kadar maraqlı informativ verilişler olacak. Aziz tamaşaçılarımız, siz de izleyin, məlumatlanın ve intellektinizi yükseldin. Aha, biz Bəli. İkinci saatimize, bilirəm ki, sen de bilirsən ve memnuniyetle gözlüyorsan ki, bunu tamaşaçılara təqdim edeyim bu xanımı ve suallar cevabımıza başlayaq. Bizim sual yağışını Bəli, istedadlı bir qonağımız var efirimizdə, aziz tamaşaçılarımız. Həm istedadlı videografdır, həm yeni başlayan qıda blogeridir ve çok estetik şekilde videolarını öz tamaşaçılarına təqdim edir. Söhbət Gülnar Xıdırova'dan gelir. Gülnar Hanım, sabahınız xeyir, sabahınız. Hoş gelmişsiniz. Şadam sizi görməyə efirimizdə. Mən də şadam burada olduğumu. Sabahınız xeyir olsun. Sabahınız. Videograf. Açığı her zaman deyir ki bizim qonağımız mesela videograf olacak. Biz dərhal fikirləşirik ki hansı bir beyefendi gelecek ve efirimizde onunla video hakkında netle müasir dövrdə hansı videolar çekir bu haqda danışacağıq ve birden Gülnar xanım. Təəccüblənirik ve dərhal keçdi alırıq birinci sualından ibarətdir ki necə oldu ki siz videograf oldunuz? Bu həvəs hardan yarandı? Nədən bəhrələndi? Buyurun. Tek siz deyilsiniz, ümumiyyətlə hamı birinci dəfə. Kim sizi görəndəki videograf? Yani bir dəfə çəkilişə getmişik Şəkiyə, orada şey ediblər ki, bir videograf yer ayırıblar oğlanlarla bir yerdə, oteldə. Sonra şey ediblər ki, gələn qızıymış, biz bilməmişik, biz həmişə videograf oğlan gözləyirik deyə. 8 il əvvəl kursa getmişdim, orada çox sahə var idi əslində. Ama mən texniki tərəfə daha çox maraqlı olduğuma görə videografiya, foto da istəmədim hətta, yəni daha çox video çəkmək istəyirdim. Ona görə oradan başladım birinci, elə videodan. Hamısını öyrənməyə başladım, ama əsas video tərəfə yönəldim. Çünki özünüzün də maraq var idi buna. Videoya daha çox marağım var idi. Ama özüm heç vaxt belə kamera qarşısında özümü təsəvvür eləməmişəm. Yani... Videografdan video çəkməmişdən öncə əvvəl foto çəkirdiniz mi? Yoxsa elə birbaşa videoyla başladınız? Birbaşa videoyla başlamışam. Birinci dəfə ştativi açanda, bağlayanda, kameranı quraşdıranda çox əziyyət çəkirdim. İndi mənə gülməli gəlir o vaxtlarım ki, yəni ştativi açmaq nəymiş ki, mən bunu əziyyətlə açırdım əvvəllər. Artıq peşəkarına çevrilib də ona görə. Gülnar xanım, ümumiyyətlə bax bir sürət əsrində yaşayırıq, görürük ki, bir çox sosial şəbəkələrdə, TikTokda, Instagramda, de ki, bir video əgər bir dəqiqədən çoxdursa, adətən ona baxılmır. Bax, siz artıq neçə ildir bu sahədəsiniz? Tamaşaçınızı necə özünüzə məhkum edirsiniz? Yəni ki, necə edirsiniz ki, diqqətini tam olaraq sizə yönəltsin? Bax, məsəl üçün, hal-hazırda sizin dadlı videolarınıza baxırıq, necə siz yemək hazırlayırsınız və sizin çox maraqlıdır. Bax, bu yaxşı olmadı açıq. Çox estetikdir. Buyurun, buyurun Gülnar xanım. Bax, necə edirsiniz ki, bax, ilk 5 saniyədən tamaşaçınızı özünüzə diqqətini cəlb edirsiniz və sona qədər baxırsınız. Sizin də qeyd elədiyiniz kimi, ümumiyyətlə bir dəqiqədən artıq fikir verirəm ki, bir dəqiqə də çoxdur insanlar üçün. Mən özüm belə ilk dəfə videonu açanda 5 saniyəsi məni çəkməsə olmur da, mümkün deyil baxmağa. Mən daha çox bu tip videoları, indi efirdə gedən kimi videolara özüm maraqlı olduğum üçün fikirləşdim ki, bu daha çox tutacaq və bunun üstündən getmək lazımdır. Yəni, təbii səslər, şumun olması, yəni, bu daha çox maraqlı gəlirdi mənə. Ona görə belə hazırladım, gördüm, yavaş-yavaş tutmağa başlayır. Yəni, həqiqətən düz fikirləşirdim ki, bu cür eləsə daha yaxşı. Videoları kimi, hə? Bəli. Asmeli videolar. Günah xan, niye məhz food videolar çekirsiniz? Niye yeməklə bağlı olan videolar? Yani hardan bu ideya geldi? Biz istedik ki, bu haqqı danışarsınız ve yeməklərdən, təbii ki, qəşəng dadlı yemək görəndə adam karşısında bilmir. Bəlkə də elə ona görə hop, atmışsınız ki, aha, mən izləyəcəmi bu cür tutacağım. Buyurun. Mən belə deyim, TikTok açılandan ilk dəfə hamı kimi mən də qarşıydım ki, TikTok nə ehtiyacı var, niyə girim ora falan deyə. Sonra gördüm ki, yəni sırf video platformasıdır, orada olsam daha yaxşı olar. Ora daxil olundan sonra gördüm ki, yemək videoları xaricilər daha çox paylaşırlar və mən marağımı çox çəkir yemək videoları. Çəkmək istəyirəm, amma çəkməyə aşbaz yoxdur. Yəni, bilim, heç kəsi tapa bilmirəm ki, gəlsin, doğrasın, mən çəkim. Mən daha çox çəkmək yönümlü istəyirdim, özüm hazırlamaq yox. Sonra bir tanışım aşbaz var idi, onunla 2-3 video elədik, o getdi sonra xaricə. Sonra bir başqa dostum kömək elədi mənə xanım. Gördüm yox, oyla da vaxt alınmır. Gördüm yox, mən özüm eləməsəm bu mümkün deyildi. Düzü başlayanda heç inanmırdım ki, bu alınacaq da məndə. Yəni doğramaqdır, pişirməkdir. Belə deyim, özüm evdə tək olanda yumurtadan başqa heç nə pişirib yeyən adam deyildim də. Amma çəkilişə görə axtardım. İndi dəyişib axtı deyəsən. Hə, dəyişib. Videolardan görürük ki, necə dəyişib də. Videolarda hazırladığınız yeməklərin güman ki, yeyirsiniz. Dadlı olur. Hətta o gün, indi efirə bilmirəm, gedəcək ya yox, bananlı bir keks hazırlamışdım. Bir də baxdım ki, rek qalıb, mən hələ də yeməyə davam edirəm. Yəni, saxlamamışım, o qədər dadlı almışım. Dostlar, o videonu çəkərsiniz, mütləq şəkildə verək efirə, tapım, göstərək. Yemək
hazırlamaq həqiqətən möhtəşəmdir. Siz danışdınız, bizdə artıq refleks yarandı, özümüz eləyib acıdıq, yəni hiss eləsək onu. Çox dadlı çəkirsiniz videolarınızı həqiqətən. Bir şey maraqlıdır, biz eşitdiyimizə görə siz həm də səyahəti sevirsiniz. Bax, səyahətinizdən istəyərdik danışaq. Neçə ildir səyahət eləyirsiniz, necə başladınız? Və ümumiyyətlə, səyahət mövzusunda deyək ki, olubmu ki, siz başqa ölkələrin mətbəxi ilə tanış olmuşsunuz? Nə sizin xoşunuza gəlir? Və yaxud bölgələrinizə gedmişsiniz, oradakı yeməklər. Bu hazırladığım yeməklərin çoxunda mən daha çox, yəni haradasa gedib yiyəndə orada tanış olduğum yeməklərdir, amma hazırlayanda daha çox özümdən nəsə qatırım, özüm necə xoşlayıram. Şəxsi improvizasiyanı sözləri. Mən soğanı qətiyyən xoşlamıram yeməkdə, nə belə yeməkdə nəçə yiyə bilmirəm deyə. Hazırladığım yeməklərin heç birində soğan yoxdur bu dəqiqə, amma əslində qatılır işinə. Mən özüm yiyə bilim deyə soğansız eləyirəm olaraq. Yazmırlar, izləyicilər yazmırlar altına ki, ay xanım, bunun soğanı halı bəs. Hələ ki, yazan yoxdur. Hələ ki, hamı şey eləyir ki, öz xalalarım belə şey eləyirlər ki, adı nə datdadır da, bu necə hazırlamışsa. Görüntü datdadır, yoxsa yemək özü datdadır? Yox, yemək görünüşünü deyir. Ancaq özü deyir. Görünüş, siz peşəkar videograf olduğunuza görə sizin üçün rahat olacaq ki, onu gözəl təqdim edəyəsiniz. Amma onun dad məsələsi, bax bu biraz, gələcək planlarınız nədir Günlar xanım? Nə demək istəyirsiniz? Bu yemək mövzusunu daha da ileri aparmaq, təbiətdə yemək hazırlamağa keçmək istəyirəm. İnşallah havalar düzəlsin, təbiətdə hazırlayacağım. Bir də səyahət eləyib, orada da daha çox xarici mətbəxlə tanış olub, orada yeməklər hazırlamaq. Aha, arzunuz hansı ölkəyə getməkdir? Birinci ölkə yoxdur, bütün dünyanı gəzmək istəyirəm. Bütün dünyanı gəzmək istəyirəm. Arzularınız Çin olsun deyək ki, hətta bəlkə qismət olsun, gedib fərqli ölkələrdə öz videolarınızı çəkəsiniz. Çox maraqlı olar, məncə tamaşıcılar tərəfindən də sevilər. Bəli, məncə də və xanım video bloggerlərin artması, ümumiyyətlə, çox olması çox gözəldir. Var ümumiyyətlə, yoxsa hələ yeni-yeni başlayır bu sferə? Xanımlar var mı? Məncə var, amma çox az. Çox azdır. Oğlanlar qədər çox deyil. Oğlanlar heç, oğlanlar daha çoxdur. Aydın məsələdir. Dərin təşəkkürlər, minnətlər olsun, sizə gəldiniz. Çox sağ olun. Bizə məlumat verdiniz və sizə gələcəkdə də uğurlar. Bizim qonağımız Günlar xanım Xıdırova, videograf, qida blogeri. Yaxşı yeməklər hazırlayır. Soruşsam ki, yiyən adamsız açıqı görünmür, yiyən adam ortamda. Hazırlayan oxşu. Amma ağa, bax, danışanda xanım bizə dedi ki, bir bananlı keks eləmişəm. O qədər dadlı alınmışdı ki, onu bişirib bitirəndən sonra yiyirəm, davam eləyəm. Bir də görəm ki, tamamilə yadımdan çıxıb ki, orada rek düyməsini basmaq. Məhz həmin rolika, həmin çarxı da biz tamaşaçılarımız üçün gətirdik ki, biş düş rubrikasında izləyə görək bu xanım ona necə bişirib o sehirli barmaqlarıyla.